Salam, Real Interview efirdədir. 16 fevral 2021-ci il. Azərbaycanın vətən müharibəsində qazandığı böyük qələbədən düz 100 gün ötür. Və 100 gün tarixdə, ictimai-siyasi həyatda xüsusi bir rəqəmdir. Yəni, bu rəqəmin özünə məxsus bir fəlsəfəsi, özünə məxsus bir yanaşması var. Beləliklə, Azərbaycanın böyük qələbəsinin 100-cü gününü Azərbaycanın millət vəkili, yazıcı, publisist Aqil Abbasla müzakirə edəcəyik. Aqil müəllim, hər vaxtınız xeyir. Xoş gördük. Aqil müəllim, 100 gün deyəndə ilk növbədə bir yazıcı, publisist olaraq gözümüzün önünə nə gəlir? Yəni bu əgəmin bir... Dünyada belə bir 100 gün anlayışı var. Bəli. Məsələn, prezident seçiləndən sonra 100 gün, baş nazir seçiləndən sonra, hansısa bir... Yəni 100 gün onu tənqid eləmirlər. 100 gündən sonra başlayırlar danışmağa. Çünki hələ bir dədə boy vermək lazımdır. Falan. Məsələ bundadır ki, bu onların hamısından fərqlənir. Bu 100 gün ayrı bir 100 gündür. Bu qələbənin 100-cü günü. Və 1000-ci gün olacaq, 10.000-ci gün olacaq. Nə bilim, bəlkə 100.000-ci il olacaq. Sözüm onda. Mənim üçün nə deməkdir də bu? Bu qeyri-adi bir qələbə idi. Qeyri-adi. Yəni, heç kəs inanmazdı ki, belə bir Biz mən bütün yazılarımda yazmışam, xalqa həmişə qələbə olacağına inandırmışam ki, Qarabağ azad edəcəyik. Bütün əsərlərimdə də hamısında yazmışam. Xalqı bu ruhda düşməsin, xalq inansın ki, və özüm də həmişə inanmışam ki, qələbə olacaq və bütün hələ neçən illər bundan qabaqdan yazdım ki, o bayrağı İlham Əliyev sancacaq, möhtərəm prezident sancacaq, elə də oldu. Yəni bu inanmışıq qələbəyə, inanmışıq. Və amma belə sürətlə olacaq, belə dünyanı çaşdıracaq bizim bu döyüş, bizim bu ordumuz dünyanı çaşdıracaq qısa bir müddətdə təxminən 20.000 kvadrat kilometr işğal altındaydı. 17.000 kvadrat kilometri qısa bir zamanda 44 günə bilirsə 304 kvadrat kilometr yoxdur. Ərazi düşür də bildi. Qısa bir zamanda belə bir qələbə sanacaq. Bu dünyanı çaşdırır. Artıq indi bu fors eləmək deyil. Artıq dünya bizim həmən müharibə taktikamızla, Şuşanı necə almış o taktika ilə maraqlanır. Döyüş taktikalarımızla, bizim dəyik dronlarla, indi artıq görürsən bütün dünya başlayıb dron düzəltməyə, plan düzəltməyə, nələr, bayraqlar düzəltməyə. Nümunə yaranır, artıq Azərbaycan nümunələri yaranır. Bir Azərbaycan nümunəsi yarandı və bu da Ali Başkomandanın qətiyyəti idi. Çox qısa bir zamanda, çox qısa bir zamanda. Belə bir qələbəyə apardı, Şuşaya apardı bizi. İnsanların yoxsuna girməyəcək dərəcədə. Və bu təbii ki, bu da nədən oldu? Həmi xalq ordusu ilə bir yerdə oldu. Xalq prezidenti ilə İnsanlar bir, küçəyə çıxdı, xalq ifadələrini. Xalq prezidenti ilə bir yerdə oldu. Müxalifət birbaşa iqtidarla bir yerdə oturub problemlərini deyə bildi. Bəli. İqtidarın yanında oldu. Azərbaycanda 52 partiyanın 50-si bu diyaloga girdilər. Yəni, onlar da bir yerdə o. Bilirsiniz, yəni ölkədən darxan olasan da. Yəni, müharibəyə başlayan bir dövlət öz xalqından, öz ölkəsindən, öz müxalifətindən Milli birlik. Bəli, deyə bütün partiyalar dəstəklədi, yəni qələbəmizi. Amma indi bir-ikisi sonradan başqa-başqa nöqsənlər axtarlar, öz işləri. Biz o demək istəyəm. Sadəcə olaraq, Bu, həmən bu müxalifətlə də diyaloq, müxalifətin də yəqin ki, hansısa proqnozları, planları, hamısı möhtərəm prezidentə çatdı, yarandı bu şey. Yəni, bunun özündə çox şeylər deyandı, çox şeylər deyandı. Və həm də əsas ordu yaradılmışdı. Ordu, intizamlı bir ordu yaradılmışdı. Maddi texnik bazası, güclü bir ordu yaranmışdı. Biz ilk... 20-liyə, 50-liyə deyəsən düşmüş dünyada. İlk 50-liyə olur. Dünyada fikirləşmə belə dövlət var. İlk 50-liyə düşmüş Azərbaycan ordusu. Nizam maddi yerik bazasına. Hər düşərədlə. Və fikirləşin ki, nə qədər tez-tez təlimlər keçirdik biz. Bax, Türkiyə ilə, həm Türkiyədə, həm Naxçıvanda, həm Azərbaycanda, yəni də Bakıda bu ərazidir. Naxçıvan da Azərbaycanda, yəni ərazi cəm deyirəm. Yəni region baxımından deyirəm. Təlimlər keçirdi. Hətta eyni zamanda fikirləşin,
Biz Rusya ilə də yarışlara gedirdik. Biatlon yarışı, tank biatlon yarışları var, bilirsiniz, tank yarışları var. Bəli. Biz orada da getdik, ən yüksək deyəsən, üçüncü ya dördüncü yeri tutduq. Fikirləşin, orada 50-ə qədər ölkənin tankçıları var idilər. Deməli, gücümüzü biz bildik. Ondan sonra da savaşına başladı möhtərəm prezident. Bildiyində və xalq oldu, insanlar hərbi komissarlıq deyək, din dadını uzadıblar biraz. Amma elə hərbi komissarlığın önündə insanlar baş yaradı ki, bu harbiyə getməz istəyirik. Səfərbərliyə getməz, səfərbərliyə. Də indi mən ana keçmiş dildə deyirəm, köynəkçilər ki, hərbi komissar. Baxırdım, oradan keçmək mümkün deyildi maşınlar, keçə bilmirdi. İnsanlar necə əvəzilə getdilər döyüşürüzdə, bilirdilər bu döyüş, bu ölüm deməkdir, bu şəhid olmaq deməkdir, bu futbol oynamaq deyil ki. Bu nə demək, amma cavanlar getdilər. Özü də çox heç səfərbərlik ona çağırış göndərmədi. Həkim kimi getdi. Məsələn, bizim Ağcabədə, Kərhizdə bir cavan oğlan həkim kimi getdi, heç onu çağırmamışdı. Getdi Kərhizdə, şəhid oldu, Allah verdi ki, getdi, şəhid oldu. Və nə qədər, başqa bir qadın həkim getdi, şəhid oldu. Həkimlərimiz, filanlarımız ön cəbhədə, hamısı. Və niyə? Bu torpaq bizim idi və onun artıq Ali Başkanı. Mən bir fakt deyim də, biz 20 min şəhid vermişik 1-ci Qarabağ savaşında. 20 min kvadrat kilometr ərazini itirmişik. Amma vuruşmuşuq, iki kimi vuruşmuşuq 1-ci Qarabağ savaşında da. Qeyrətlə vuruşmuşuq, özü də əliyalım vuruşmuşuq. Heç silahımız da yoxdu. Beşaçılanla, ov tüfəngi ilə vuruşurduq və müdafiə edirdik. Biz elə bir ordu ilə vuruşurduq, təbii ki, həm də Yenə də, biz onda da gedib Xankəndinin 7 kilometrinə çatmışdıq. Ağdərəni azad eləmişdik 1-ci Qarabağ savaşında. Rəşid vardı, Qara Rəşid Məmmədov. Cəbrailin polis rəisi idi. 11 ya 13 erməni kəndini təkcə polisin gücünə azad eləmişdi. Təkcə polisin gücünə. Yəni, nə idi məsələ? Amma vahid komandanlıq yox idi. Ali baş komandan yox idi. Dəqiq planla işləmək yox idi. Ona görə biz 1-ci Qarabağ savaşında torpaqlar itirdik. Amma bu dəfə yiğit qalib gəldik, vahid komandanlıq oldu. Vahid planla hər şeyi ölçüb, biçib, 100 dəfə ölçüyəndən sonra biz biçməyə başladıq. Bunu da müdürlük prezidentimiz, hörmətli İlham Əliyev bir daha öz sərkərdəlik qabiliyyətini göstərdi. Biz bir var prezident, ham ola bilər prezident, seçilə bilər, prezident ola bilər. Amma sərkərdə olmaq. Bir döyüşü aparmaq və öndə olmaq. Bu, hər adama nəsib olmaq. Yəni, Azərbaycan tarixində İlham Əliyev adını yazdı Şah İsmail kimi tarixə, Babək kimi yazdı tarixə. Biz 44 günün içində bu qədər torpağı işğaldan azad elədi. Deyim olar, 20 minində. İndi orada biz erməni xalqını qırmaq fikrimiz yox o da. Məsələn, onlar atırdılar, elə mi? Gəncəni vururdular, Ağdam vururdular, Yevlağı vururdular, Mingəçör vururdular, din cəhəliyyə atırdılar, elə mi? Bəli, tər-tər daha çox bombalandı. Tər-tər ümumiyyətcə, Ağdamın kəndləri ümumiyyətcə, əsas da tər-tər şəhərini. Biz filmdə çəkdi, bizim əməkdaşımız, bizim də Stalingrad əsgəri var. Tər-tər şəhərini darmadağın elədilər, filan elə. Biz də istəsək, biz də Xan kəndin darmadağını eləyərdik. Biz də Ağdərəni darmadan edirdik. Bizim silahımız və gücümüz ondan çox. Biz də deyək, Hadrutu, indi Xocavənd Martunu, Keçiş Martunu, əsgərin başımızın altında edir. Darmadan edir. Biz niyə eləmədik? Biz necə halinə vuruşmurduq. Bir də o evlər bizim daxı, o torpaq bizim daxı. Niyə dağıdaq? Niyə dağıdaq Xankəndini? Niyə dağıdaq əsgərəni? Niyə dağıdaq? Yoxsa biz də onda biz də olardıq erməni də. Yəni, din cahali və onları dağıtmağa getsəydik. Və qısa bir zamanda əslində bütün torpaqlar azad olunur. Sadəcə deyirəm, 17 min, gələ 3 min orada ermənilər yaşayır. Vətəndaşlığımızı qəbul eləyərlər, buyursunlar, yaşasınlar. Biz onlara nə deyirik? Özdə bəzi icmaları artıq müraciət edir ki, biz istəyirik bircə yaşamaq. Yox, əgər qəbul eləməsələr, yaxşı yola çıxdı, Rusiya da onlara qurban olsun. İstəyirlər, getsinlər Amerikaya, istəyirlər, getsinlər ya da getsinlər İrəvana. İrəvana. Söhbət ondan gedir ki, Bax, möhtərəm prezident dedi, çıxışlarında deyirdi ki, orada 60-65 min, 80 min arası erməni yaşayır. Amma deyirdilər 150 min, 140 min, özləri deyirdi də. Şirdilmiş rəqəmlər bəli göstərilmişdir. İndi necə oldu? 52 min erməni qayıdır. Ta indi baxırsınız, gündə 3-ü gəlir, 5-ü gəlir, ta yoxdur. Ta yoxdur geri qayıdırmaq, hamısı qayıdır geri. Qayıdır. Orada da qalmışdı, bir 10 min erməni qalmışdı. Yəni, dincə halədən söhbət edirəm, qalmışdı. Deməli, saylarını da belə şişirdiblər.
Qaraçı kimi, nə bilim, tərifləyən kimi çıxırdı bilə. Və belə də gedim. Və buna görə də, qardaş, biz qələbəmizi çaldıq. Böyük bir qələbə çalmışıq. Dünyada bundan gözəl gün ola bilməz. Bundan sən gedirsən Şuşada bayrağını qaldırırsan. Bütün raketlərdə, işğal olunmuş raketlərdə bayrağını qaldırırsan. Və indi qısa bir zaman ərzində, mən bir dəfə yazmışdım, heç onda bilmirdim ki, yanvarın 14-də prezident Şuşaya gedəcək. Bəli. Yazmışdım, bir yazı yazmışdım ki, Şuşanı azad elədim, Şuşanın 270 illiyinə sən hədiyə elədim, siz hədiyə elədiniz, elədiniz. Çünki Şuşanın 270 illiyi keçən ildə, azad elədiniz, filan elədiniz. Və arzulayıram ki, 60 illik yubileyinizi də inşallah Şuşada eləyəsiniz. İnşallah da eləyəcək. Yubileyini də orada eləyəcək. Belə bir arzu eləmişdim, dekabrda yazmışdım, az günündə yazmışdım. Ondan heç o 20 gün keçdi, prezident ailəsiylə getdi Şuşaya. Bəli. Getdi Şuşaya. Və bu bir ay ərzində artıq ikinci dəfədir bu möhtərəm prezident Qarabağa səfər. Bəli, elə bu iki gün bundan öncə də prezident, birinci vitse-prezident və Leyla xanım Əliyeva demək işğaldan azad olunmuş rayonlara səfər etdilər. Və doğrudan 5 rayonda oldular. Bəli, 5 rayonda və doğrudan da qürurlu mənzərələrdir. Ona görə ki, bax orada prezident faktiki olaraq Yəni, Ali Baş Komandan o sərkərdə, qalib sərkərdə biz obrazını doğrudan da görürük və dünya üçün bu artıq bir nümunədir. Baxın, bu haqda istəyirik danışaq, orada da əsas prioritetlərə toxundu prezident. Birinci, bax, indi orada çınar əkirlər. Bilirsiniz, Zəngilan da böyük bir çınar meşəsi vardı. Bəli, çox böyük bir çınar meşəsi, məşhur idi o da burada. Yenidən indi ailəsindən orada çınar əkdi möhtərəm prezident. Bu çınarlar yəqin ki, Qarabağ torpağı bilirsiniz, ətər torpaqdır. Elə belə torpaq deyil. Sizə inandırıram. 3 ildən sonra o çınarların altında otura biləcək insanlar. Yəni o cür... Hətta belə qısa müddət. Bəli, 3 il, 4 il. O uzağı sizə deyirəm ki, çünki torpaq bərəkətlidir. Qarabağın torpaqlı deyil, orada bir daş əksin, mərk eləyək. 2 aydan sonra bir növbəti şeydə yazdı, görəcək, daş çiçəkləyir. Nəinki, ağız olan. Yəni bu torpaq belə bir torpaqdır. İndi sözüm ondadır ki, bu səfərlər ora baxsaq, fikrim qalacaq orada, dəfələrlə bağırsaq, ləzzət deyir hər baxışaq. Və bu səfərdə indi nə var? Bu ikinci səfərindən danışaq. Birincisi, Güləbirtdəki o çıxışı. Dünya bir mesaj verməyə. Həm özümüzə, həm də bütün dünyaya, bizi istəyənlərə də və təbii ki, bizi istəməyənlərə də Ermənilərin qohum-əqrəbələrinə də hamısına bir mesaj verdi. Və neyin? Əvvəl ondan qabaq bir törən oldu, yəni Füzulidə aeroportun özülü qoyuldu. Bəli. İndi orada da birincisi Güləbirtdəki su elektrik stansiyasının açılışı oldu. Yəni ki, siz fikirləşin qısa bir müddətdə, indi 100 günün içində fikirləşində, O boyda bir su elektrik stansiyası. İki böyük layihələr. Görür, ha, kiçik layihələr həyata keçirilir. Və fikirləşin ki, görün Azərişıq və Azərenerji qısa bir müddətdə belə edəcək. Bundan başqa, Azəryol qısa bir zamanda bu Şuşanın yolunu o tərəfdə nə qədər yollar, su qovuşanın filan yolları çəkir. Yaxud göstərir gedindəki, bax, elektrik dirəkləri Şuşaya dayanıqlı elektrik enerjisindən artıq təmin olunur. Şuşa, çox qısa bir müddətdə görün, 100 gün deyirsiniz də, görün 100 gün içində nə qədər barpa işləri gedir, nə qədər tikinti işləri gedir, nə qədər nələr gedir, 100 gün içində. Yəni 100 gün içində ölkənin həyatı, ictimai, siyasi və iqtisadi həyatı dəyişdi. Təmiz dəyişib və dəyişib. Sonra orada Zəngilanda ağıllı kənd Smart, bəli, city deyirlər, ağıllı kənd, ağıllı şəhər anlayışları artıq. Onsuz da bizim kəndlərimiz də ağıllı deyil, onsuz da biraz da ağıllı olan o kəndlər. Sözüm onda yox. Və həm də, bilirsin, mən bayaq da bir kanalda dedim bunu, nə xoşuma, ən çox nə ləzzət edir. Deməli, Ali Baş Komandandı. Bu bir dərs, elə mi? Gözəl natiqdir, gözəl sürücüdür, gözəl aparıcıdır. Tarixi görün, nə gözəl izah edir. Kətlərinizi gözəl tanıyır, Qarabağın kətlər. Hər kənddən haqqında məlumatı. Çaylarımızı, sularımızı filan. Belə hər cür dərs verir də. Unikal bir şey. Bir yanaşmadır da. Həm də bir xoşbəxtlik də var ki,
hanımı da yanında ve hanımı da hem de bunu operatör gördü ve sonra da bir Laçın şehrindeydi. Yani Laçın'a girende adamlar görüyorlar. Her güçlü kişinin yanında bir güçlü hanım olmalı. Lise prezidentimiz Mehriban Hanım da bak böyle bir dayaktı dede. Ve bu bir ikinci defa da bu seferleri böyle çekirler ve paylaşırlar elinde. Ve sonra da tabii ki devlet televizyonları ya bütün televizyonlar başka başka şeyler çekir. Ama bir avacı bir başa gittikçe bu kent falan filan. Yalnızca tuşta kesen seferinde... Operatif informasyon. Bir başa. Janrı. Kesende bir şehidin şeklini kabağında dayandı. Sonra kesende Sayın Erdoğan'la hürmetli prezidentin şekilleri vurmuştu. Yani bu derece. Ama esas neydi orada? Mesajları neydi ki biz yeniden bu torpaqlar bizimdi. Elbette. Ve biz bunu tikeceğiz. Biz buraya kayıtmışıq. Ve bir de bütün dünya böyle ki yani bir de bu isteğe düşmeyin. Düşersiz başka bir yumruk da gelebilir de. Bu artık Ermenistan'ın talihi həll olunabilir. Eğer revanş kuvveler var da Ermenistan, tezden muharib isteyen kuvveler var falan var. İstesinler ne olur? Bu defa da gidip Zengezur'a alırıq. Ervan'da evi almar, onu da kalın yaşayın. Yani biz o məqsəddə deyil Ermenistan torpaqlarını işgal eləmək. Ya qədim torpaqlarımıza müharibə aparmışıq. Qədim torpaqlarımızı azad eləmək. Ermənistanın da ərazisi qədim torpaqlarımız. Biz yalnız bugün dünyanın qəbul elədiyi sərhədlərimizi bərpa eləmişik. Öz torpaqlarımızı düşməndən azad eləmişik. BMT 27 ildir, 28 ildir Birləşmiş Millətlər Təşkilatı. Mən onun adını çayxana qoymuşam. Birləşmiş Millətlər Çayxanası. O baş şatibədə baş çayçı yazıram qəzetdə. Yani ağzının keseri yoksa bu teşkilatın... Biz özümüz o qətnamələri icra edirik. O qətnamələri qurdu. Sən eləmədin, elə bilmədin. Buyur indi. Mən həmişə onu yazırdım. Həmişə deyirdim ki, sən sözün keçmişsə, ev yox. Bir gün biz onu əməli çıxardacaq. Donuzu darıdan çıxartmağı bilirik. Sən dur qurağa, biz çıxardaq. Və gördülər də çıxartdıq. Prezident də deyir ki, biz Qarabağ məsələsi barədə artıq keçmişdə danışırıq. Təkcə bizim prezident... Demir ki, bunu Rusya prezidenti deyir, Türkiye deyir, artık İngiltere deyir. Dünya artık bunu təsdiq elədi. Ama bunu təsdiq edir ki, kardeş Azərbaycan öz torpaqlarını azad eləyibdi. Azad eləyibdi. Ve ermənilere de şans veririk. Yani bu dəqiq insanda ben sohbetsen, tələsirlər ki, adam hava gedəcəyik, xan kəndin hava azad eləyəcəyik, falan eləyəcəyik. Biraz 30 ildir oturup gözləmişik, yuxularda görmüşük. Ama indi deyir ki, elə büyünləri, gedi Ağdam. Ama gözde de orada da mesaj verir ki gelmeyin de binadan temizlensin. Bəli, xəbərdarlıq olub. İnfra, mesela tutalım Ağdam'da ya Füzuli'de ya olsun başka bir yerde infrastruktura qurulmamış. Fikirləşin. Eğer ora elektrik, su, telefon vesaire olmamış. Sen ne ter Ağdam'a gidebilirsin. Bir de en büyük bu seferde en büyük bir mesele oldu. Demir yolunun özünü koydu. Horadiz, Ağbət dəmir yolunun özünü qoydu. Və sürətlə də çəkiləcək bizim necə Bakı qarşı çəkdik, bəli. Necə artıq Astaradan körpü tikib İran, Moskva-İran dəy, o dəmir yolu heyladlanır. Tehran dəmir yolunu biz inşa eləyirik qısa bir müddətdə. O cümlədən də ona aynı anda ki, o yolda elə çəkiləcək qısa Ağbətdən də çox adam bilmir də mən xəyat həmrə Naxçıvana yani bizim bəli. Naxçıvana 35-40 kilometrdir. O yolda çəkilib və dünya bizi qucaqlayır. Biz də dünyanın Erməniyə də yaşama şansı verir. Aqil müəllim təşəkkür edirik studiyamıza gəldiyinizə və bu qələbənin 100 gününün sevincini birgə paylaşdığımıza görə. Bir söz deyə bilərəm. Buyurun əlbəttə. Bu dəqiqə bu qışdır. Qar, qiyamət. Bizim bütün dağlarda bizim əskərlərimiz, o deyir vətəndaşı, orqanımız qar oldu. Bax, elə bir şəraitdə bu torpağı qoruyurlar. Allah onları qorusun, Tanrı onları qorusun, bizim dövlətimizdə olan bütün ehtiyacları ödəsin. Təşəkkür edirik bir daha. Təşəkkür edirik. Azərbaycanın vətən müharibəsində qazandığı böyük qələbədən 100 gün ötdü və qeyd olunduğu kimi bu 100 gün ölkənin ictimai, siyasi, iqtisadi, mədəni həyatında, bütün sferalarında çox böyük irəliləyişlər,
və müsbət dəyişikliklərlə müşahidə olundu. Bəli. Və bu o deməkdir ki, artıq biz yeni bir mərhələyə qədəm qoyuruq və qeyd olunan çox qısa bir müddətdə də böyük layihələr, xüsusən də işğaldan azad edilmiş ərazilərdə böyük layihələrə start verildi. Tanrı Azərbaycanımızı qorusun. Salamat qalın.